Müşfiq Məmmədli. Bəli. Bu imza, bu ad, bu soyad heç kimin tanımadığı bir qız keçən il 25-ci il fevral ayından bir parlaq ulduza çevrildi və hər bir müəllimənin dilində əzbər olan bir ad oldu və bu ad, bu imza çox şeyləri həll etdi və Azərbaycanda bir sıra müəllimlərin attestasiya qəbulunda keçməsinə dəstək oldu və ondan sonra biz artıq bu qızı kəşf etdik ki, bu qız kimdir? Bəli, əziz dostlarımız, bu bizim Müşfiq Məmmədlidir. Müşfiq Məmmədli kimdir? Az sonra tanıyacaqsınız. Müşfiq xanım, xoş gördük sizi. Mən sizi xoş gördüm, salamlayıram sizi. Çox sağ olun. Neçə vaxtdır biz artıq bu müsahibəyə hazırlaşırdıq. Görünür ki, gün bu gün idi. Siz, çox sağ olun, siz bizim bölgələrin birində böyümüş bir qızsınız və müəyyən bir orta məktəbi bitirdiniz, gəldiniz Bakıya, musiqi texnikumuna qəbul oldunuz. Sonra konservatoriya təhsil aldınız, sonra magistr təhsil aldınız. Heç o təhsil illərində ağlınıza gəldimi ki, siz müəllimlərin müəllimi olacaqsınız? Əslində, uşaqlıqdan bəri müəllimlik peşəsinə qarşı ayrı bir sevgim, ayrı bir hörmətim var idi. Mənə gəlir ki, bu da ailəmdə olan o peşəyə qarşı olan hörmətdən və sevgidən irəli gəlir. Ailəmdə həqiqətən bu sənətin nə qədər uca, nə qədər böyük bir zirvə olduğunu anlatan insanlar vardı. Başlıca da anam idi bu. Və ilk uşaq vaxtından insanlar oyun oynamaya başladı. Əslində biz uşaq vaxtı kim olduğumuzu, kim olacağımızı göstərdik. Oyunlarda da mən həmişə müəllim olmaq istəyirdim. İstəyirdim ki, nəyisə öyrənim, nəyisə öyrədim. Və əlbəttə ki, mən deməzdim ki, mən çox böyük zirvəyəm. Sizə bu sözlərinizin qarşısında insan utanmama mümkünsüzdür. Bilmir nə desin. Mənim o qədər böyük ustadlardan dərslər almışam, o qədər böyük ustadlarım, pedaqoqlarım olub ki, onların qarşısına mən deyərdim ki, bir zərrə ola bilərəm sadəcə. Yəni, onların sayəsində mən öyrətməyə aşiq bir insan olmuşam. Hələ də çox yolun başında olduğumu düşünürəm, hələ də çox şey öyrənəcəyimi düşünürəm. Bu yolda da ən böyük bəlkə də bizim üçün müəllim elə Üzeyir bəy özüdür. Yəni, ondan öyrənəcəyimiz çox şey var. Hər məqaləsindən daha ayrı bir dünyanı, ayrı bir pedaqoqu, ayrı bir musiqisi ayrı bir dünya, məqaləsi ayrı bir dünya. Bəli, operaları, komediyaları, əlbəttə ki, bəli, Azərbaycan musiqisinin bəhrələndiyi bir böyük çeşmə. Bir dahi, bir böyük çeşmə və Azərbaycanın ürəyi olan Qarabağın böyük yetirməsi, bəli. Ölməz sənətkar. Müşfiq xanım, hər bir insanın həyatında bir ideal olur. Ki, bax, bu idealı seçirsən ki, bax, bu ideal insan mənim həyatımda böyük rol oynayır və bu ideal insan da mənim peşə fəaliyyətində mənə doğru yol göstərir. Və istəyərdim biləm ki, bax, sizin idealınız kim oldu bu peşə fəaliyyətinizdə? Əslində, idealım illər keçdikcə dəyişib. Həmişə müəyyən ideallar olub, misal üçün, onlar heç vaxt dəyişilməyiblər. Onlardan biri Üzeyir bəydir, artıq onun haqqında bir qədər danışdım. Üzeyir bəyin yanaşması, şəxsiyyəti, sənətkarlığı, dahiliyi bizim üçün böyük bir mənbədir, böyük bir çeşmədir və mənim üçün böyük bir idealdır əslində. Amma onunla yanaşda deyə bilərəm ki, zaman keçdikcə və mən dahilərin həyatına başqa bir pəncərədən baxdıqca görürəm ki, əslində ideal deyə bir şey yoxdur. Sadəcə biz onların nə qədər dahi olduğunu öyrənib, onların yolundakı o işığı anlayıb, öz həyatımıza da daşımağa bacarmalıyıq. Lakin bir insan var ki, mənim həyatımda, mənim anam. Yəni, onun mənim üzərindəki o danılmaz, əvəz edilməz, vacib rolu mənə elə gəlir ki, həmişə onu mənim üçün ideal edəcək. Və həqiqətən mən hər bir insanın yetişməsinə məncə onun ailəsi, valideynlər çox böyük rol oynayır. Daha sonra isə mənim dayım. Dayımın bu incəsənət adamı olması, bəlkə də incəsənətlə daim iç-içə olması və bu barədə mənə o sevgini aşılaması, mənim körpə yaşlarımdan onu görməyim, onun sözləri ilə böyüməyim, onun fəlsəfəsini anlamaya çalışmağım, məni daim sənətə aşılamaya çalışması, evdəki insanların, misal üçün mən uşaq idim, hara açardım, gözümü baxardım, kimsə mini kitabxanası olardı. Dədəm Maarif müdürü idi, onun bir mini kitabxanası vardı, daim elə, anam... Dədəm deyəndə, yəni babanız. Hə, biz dədə deyirik, amma anamın atasıdır. Və o Maarif müdürü kimi çalışdığı illərdə, yəni rayonumuzda bir çox yeniyə imza atmış bir şəxs idi.
və həqiqətən də insan qürur duyur ki, yəni ailəsi incəsənətdən daim bu qədər iç-içə olub, incəsənəti sevib, aşılayıb insanlara. Və mən də elə bir ailədə böyüdüm ki, mənim atam özü, anam, uşaqlar, hərə qardaşım özü tarzan idi, xalam qızı pianoda çalırdı. Yəni bizdə hər kəs bir şeydə musiqilə məşğul idi. Və çox söhbətdən yayılmaq istəmirəm. Geri qaydanda hər bir dahi mənim üçün bir ideal təşkil edə bilər. Və bir o qədər də əslində onların həyatını öyrəndikcə başa düşürəm ki, biz Azərbaycanlı olduğumuz üçün incəsənətə baxdığımız zaman dahi adlandıra biləcəyimiz, idealımız ola biləcək çox insan var. Sadəcə hər insan həyatına, ürəyinə toxunan biri kimi mənim üçün də o Üzeyir bəydir. Üzeyir bəyin həyatı. Elə bilirəm ki, Üzeyir bəydən sonra Fərhad Bədəlbəyli sizin həyatınızda çox böyük rol oynayıb. Çünki sizə artıq 2 dəfə qırmızı diplom təqdim edəndə mən sosial şəbəkələrdə izləmişəm. Nə xoş ki, bax bizim Azərbaycanın bu cür qızları var. Magistr təhsilini, bakalavr təhsilini qırmızı diplomla başa vurur və hər ikisini də bizim musiqidə öz sözündə, musiqi korifeyimiz Fərhad Bədəlbəyli təqdim edir sizə. Özü o qədər ürəklə bir orada çıxış edir. Onu mən çıxışını eşitdim. Bilirsiniz, o hər kəs haqqında o cür bir çıxış etməz. Mən inanmıram. Görün, siz onun nə qədər sevimli bir tələbəsi olmuşsunuz ki, o sizin haqqınızda yüksək fikirlərlə danışır. Bir balaca onun dərsləri haqqında istəyərdim ki, bizim dostlarımıza məlumat verəsiniz. Əslində Fərhad müəllimin hər görüş insan üçün bir dərs hesab oluna bilər. Yəni onunla kiçik bir söhbət belə o qədər həqiqətən həm pianist kimi, həm bir insan kimi, həm bir pedaqoq kimi. Yəni bizə onun haqqında çox şey danışıb, çox şey deyə bilərik. Sadəcə mənim ondan təəssüf ki, ünsiyyətim bir o qədər də olmuyub. Onun tələbəsi kimi misal üçün olmuş şəxslər bu haqqda bəlkə daha ürəkdə olsa danışa bilərlər. Amma Fərhad müəllim həmişə mənim ən sevdiyim tərəflərindən biri daim gənclərə dəstək olmağa çalışmasıdır. Yəni daim gənclərin əli üzərindədir. Daim bir insana elə hiss elətdirmir ki, o bu qədər dahi bir piyanistdir. Elə hiss elətdirir ki, çox sadə bir şəkildə sizin yanınızdadır, sizin bir dostunuzdur, sizə daim dəstək olan bir insandır. Çox şanslıyam ki, böyük ustadlardan dərslər almışam, böyük pedaqoqlardan dərslər almışam. Və onlar içərisində misal üçün elmi rəhbərim, prorektorumuz Gülnaz xanım Abdullazadə, Cənnə xanım Həsənova, Gözəl xanım Mahmudova, Kəmalə xanım, Xatirə xanım Həsənzadə və s. Yəni onlar Pərviz müəllim, yəni o qədər çox insanın adını çəkə bilərəm, Elnara Dadaşova və s. Gülnar Məmmədova. Onlar içərisində bu diplomu ən sonunda bizim rektorumuz Fərhad müəllimə təqdim edib. Qırmızı diplom almaq üçün həqiqətən çox çalışmışam. Burada yəni mənə gəlir ki, çox hər bir tələbənin arzusudur. Təbii ki, amma o arzuya çatmaq məqamı var. Arzumuz var ki, biz oranı yüksək nəticələrlə bitirək. Mən ora daxil olmamışdan öncə ora ilk dəfə gedəndə, hələ uşaq olanda, yeni getmə vaxtlarında mən elə bildim ki, sehirli bir aləmə gəlmişəm. Sehirli bir aləm idi, nağıllar dünyası. Mənə edəcək. Elə bildim ki, orada Qara Qarayevin, Fikrət Əmirovun, Niyazinin nəfəsi var. Ruhları var. Ruhları var, nəfəsi var, izləri var. Onların əslində izləyicilərindən biri olaraq deyim ki, həyatlarını, yaradıcılarını, sanki Fərhad müəllim onların simalarından biri də orada oturub bizim üçün. Və hər çıxışı, sizin videoda həqiqi ki, həmin çıxışdan danışırıq, bütün tələbələr üçün olan çıxışında, yəni bizə o qədər enerji verir. Yəni o qədər enerjik biridir, o qədər şən biridir. Hətta çox keyfsiz olsanız, ondan söhbət edərsiniz, çox şənlənə bilərsiniz. Və hər danışanda bizim özlərimizdə çalışmağın nə qədər vacib olduğunu vurğulayır və mənə gəlir ki, bu bir tələbə üçün ən vacib vurğulanması lazım olan məsələlərdən biridir. Yəni daima oxuyun, olmayın, inkişaf edin. Olmayın, həmişə inkişaf etmək lazımdır, üzərində çalışmaq lazımdır. Müşkət xanım, bir sual verəcəm sizə. Siz müəllimləri Nazirliyin qərarı ilə olan attestasiyalara hazırlayırdınız və bu müəllimlər sizin hətta ananız yaşdaydı, vardı, nənəniz yaşdaydı. Yəni deyərdim, hətta özünüz yaşda da inanmıram ki, yəni çox az bir tələbə idi, bəli. Mən özümün də yeri gəlmişkən müəllimim Müjgan xanım olubdur, mən həmişə ona borcluyam. Müjgan xanım o qədər bizə səbirlə, o qədər təmkinlə bizə dəst keçirdi ki, sizin bax o səbrinizə mən heyranım. Sizin bu təmkininizə mən heyranım. Bu yaşında qızda bir belə səbir. Hər birimizi qrupda bir-bir dinləyirdiniz. Ən azından bir 6-7 nəfər o qrupa qoşulurdu və
sözlərinizi bir-bir dinləyib, onların suallarını cavablandırırdı bu qız. Bax, bu səbir, təmkin sizə hardan gəlir? Məncə genetikada. Çünki mən uşaqlıqdan çox səbirli biri olmuşam. Və yenə də deyirəm, mən sənətimi çox sevdiyim üçün və qarşımdakı insanlar sizdir həmçinin. Sənətinizi çox sevirsiniz və işığınızı duya bilirəm və o işığı artırmaqda bir zərrə əgər həqiqətən gücüm çatıbsa, nəsə edə bilmişəmsə, bu mənim üçün ən böyük xoşbəxtçilik. Mən sənətinə aşiq biriyəm. Sənətinə aşiq bir insan olaraq mənə gəlir ki, mənim səbrim buradan irəli gəlir. Və həqiqətən bizim müəllimlərimiz olub, yenə mən öz ustadlarıma qayıdacağam. Misal üçün, mən kollecdə təhsil alanda mənim ixtisas müəllim vardı. Allah ona gəlin rəhmət eləsin, İradə xanım Rəfsadə. O mənim yetişməyimdə o qədər böyük insandır. Onun o səbri. Daha sonra akademiyadakı müəllimlərim, misal üçün Kəmalə xanımlarını çəkə bilərəm. Xarici musiqi tarixində biz uşaqlar sayıca çox uyduq və hər birimizin dərdlərini, suallarını bircə-bircə dinləyirdi. Bizim dəkanımız var orada, Gözəl xanım Mahmudova. Bircə-bircə bütün uşaqların suallarını, problemlərini. Yəni mən onlara baxırdım. Evdə də uşaq böyüyür, ətrafa nəzər yetirirsiniz. Kəmalə xanım Ələşgəri həmişə diqqətdən bizə deyirdi ki, əgər siz çölə çıxırsınızsa, insanlara diqqət edin. Görün, onlar necə bir şəkildə həyatlarını, öz simalarında yansıdılar, izləyin onları. Və mən onları izlədikcə nə qədər səbirli olmağı öyrəndiyim fərqinə vardım. Və həqiqətən mən sizlə dərs keçmək çox ləzzətliydim. Mümkün deyil, başqa bir şey. Həqiqətən siz özünüz o qədər savadlı insansınız ki, sizə başqa bir şey etmək heç ehtiyac da yoxdur. Sənətinizə olan sevginiz də hiss olunur hər tərəfdə. Ona görə sizin kimi simaları tanıdıqca insan sadəcə şad olur. Mən sizlərdən nə qədər şeylər öyrənirəm, sizin həyat təcrübələrinizdən. Təşəkkür edirəm. Əziz dostlar.